bilirsiniz, əziz turistlərimiz. Vəl-Vəliyyənin təşkilatı ilə təşkil olunan Gənc Travel-ın turlarına qoşulan turistlərimiz. Hal-hazırda Gürcüstanın Baxın Sevsik əlavəsindəyik. Gözəl Gürcüstanın ansamblı rəqs qrupu. Gördüyünüz kimi gözəl ifaları ilə turistlərimizi heyecan edirlər. Eşq olsun. Bizim turlarımıza qoşulmaq istəyirsinizsə, inşallah bu gözəllikləri görmək istəyirsinizsə, bizim turlarımıza qoşulun və bu gözəllikləri görün inşallah. Xoş turaylar hər kəsə, uğurlar hər kəsə. Thank you.